Ot vuranlar xeymelere, yandıranlar xeymeleri. Niye temizdirdi İmam Hüseyin'e kotikanları, taşları, çıngılları yerden? Hamı balalar korkanda, kaçanda, rügeyen bu çölde ayak yalın, korka korka kaçara cemaat. Temizdirem bu dükkanları, bu dağları, balamın ayaklarına batmasına. Sesle ya Hüseyin. Böyle bir cür Hüseyin'i denem benden üzüm üzüm eyle. Hüseyin. Denen ya Zehra. O susuzdan can veren Hüseyin'i ve kurbana ibadime. O susuzdan can veren Ekber ve kurban oğlum ya Zehra. Kalbi yandı İmam Hüseyin ağanın ne bak. Özü can veren de bana bunu dedi. Yerler göyler ona tamaşa edir. Der ilahi şahit sen. Ürəyimdən oxurdular, bax, indi yanmıram o qədər. Əllərimdə əsqərim oxlananda yandım Allah. Kimin 6 aylıq balası qucağında can versə, necə can? Qızdırmadan yox ha, bir xəstəlikdən yox ha. 3 şöbəli ox dəyir 6 aylıq uşağın boğazına. Allah ona dözmüşəm. Əsqərim can verəndə dözmüşəm. İlahi əbəl fəzlimiz üstə yıxılanda dözmüşəm. Allah nəyə dözmürəm, nəyə dözüm olmadı. Can verəndə bir kəlmə dedi xeymələrə səs uzatdı Zeynəb. O yollarda rüqəyən döyləndə dözmərəm. Axı kız uşağı atasının qeyrətidir. Zeynəb rüqəyyəm döyləndə dözmərəm. Zeynəb rüqəyyəm döyləndə dözmərəm bacı, dözmərəm bacı. Gəldi yetişdi Kərbəlaya. Aziz üstadımla eşq apardıq məni gətirdi. Vallahi başqa bir şey hazırlamışam. Amma hər gün proqram dəyişir. Zeynəb, Əkbərim, necə Əkbər? İlahi, Allahu Əkbər. İmam Hüseyin ağa nə vaxtı babası Peyğəmbər üçün darıxsaydı, Əli Əkbər ağa o qədər oxşuyurdu Həzrəti Peyğəmbərə. Əli Əkbər, dur yeri. Babam Peyğəmbər üçün darıxmışam, dur yeri. Qasım kimi bir balanı şəhid verir, İmam Həsən ağanın yadigarı, hamısına dözərəm. Amma Zeynəb, başım gedər nizədə, arxadan balalarını əsir gətirərlər. Rüqəyyə hər babavay deyəndə ona qəm çuğrarlar. Dözmərəm, dözmərəm, dözmərəm. Gəldi yetişdi Kərbəlaya. Hər gün aşura, hər yer Kərbəla yanına, yəni hər gün rozəmizdə aşuraya toxunacaq. İmam Hüseyin ağa gəldi Kərbəlaya. Dostlar, yar, ənsarlar, hamısı gəldilər Kərbəlaya. İmam Hüseyin ağanı da orada qarşılayan oldu, sonradan da qoşulanlar oldu. İmam Hüseyin ağanı orada qarşılayırlar, istəyirəm rozəm nədən ibarətdir onu deyəm, amma halıvı pozma. Zəng gələr evdə, halıvı pozma, özü ver Kərbəlaya. Dönən İmam Hüseyin ağa, bütün balalarını qurban vermişsən, özünü qurban vermişsən, bir neçə saat göz yaşını sənə tökməsən, bu göz nəyə lazımsan? Ağla bugün Allahdan istə nəsib eləsin. İmam Hüseyin ağa gəldi yetişdi Kərbəlaya, gəlib qarşıladılar və sonradan qoşulanlar. Ağa, xoş gəlmişsən. Ağacan, biz sənlənik, nə qədər fədailər gəlmişik. Amma İmam Hüseyin ağanın cavabına bax, necə Kərbəlada onu qarşılayanlara deyir. Mən bu minayə fidyeyi şayan gətirmişəm.
Canandan ötürü 72 can getirmişəm. Xoş gəlibsiz, amma bu fədailər gəlməsəydi də mən gəlmişdim. Yoxdur sizin fədalər üzər cay ehtiyat. Cəddim şəbihi bir məhtaban gətirmişəm. Mənim fədailərim yanımdadır. Əli Əkbərimi gətirmişəm. Qasimimi gətirmişəm. Adam qurban necə verər? Balaca körpəsinə qədər qurban verən adamdan nə tələb eləmək olar, nə? Deyərsən ki, sən eləmədin daha, hər şeyin gətirdi. Yoxdur sizin fədalərizə cay ehtiyac. Zəddim şəbih, peyəmbər bənzəri olan balamı. Zəddim şəbih, bir məhtaban gətirmişəm. Qurbanlarımdır Qasim-u Əkbər Əbəlfəz. Sual edərlər, İmam Hüseyin ağa, kimlərdən gəlmişsən? Ağacan, biz də sənə qoşulacaq. Kimləri gətirmişsən? Yəni, Kərbəla, yəni nə? Elə bir dəfəyə gedib susuz orada şəhid olmaq. Ustadımız bu 10 gündə hamısını deyəcək. Amma yəni, elə bir dəfəyə getdi İmam Hüseyin ağa, dedi, su verin balama. Yox, İmam Hüseyin ağa orada göstərir, fəda necə olur Allah yolunda. Kimdir qurbanların? Ya Əba Əbdillah, qurbanlarımdır Qasim-u Əkbər Əbəlfəz. Çox mahiri fədai ləbətşan gətirmişəm. Mən elə adamlarla gəlmişəm, bunlar susuz can verməyə həsrətdirlər. Adam var oruç tutar, hamı insan orada, nəfs var axı, acdıq, susuzluq. Deyərsən, ilahi, bir iftar gəlsəydi, valla acmamışam, bir dənə su içərdim, lənət olsun Yezidə, ya Əbə Abdillah, nələr çəkmirsən? Amma İmam Hüseyin ağanın oruç tutanlarına bax, susuz, deyir, ilahi, bunlar susuz can verməyə ətşandılar, alışıqdılar susuz can versinlərə. Kimdir qurbanların? Qurbanlarımdır Qasim-u Əkbər Əbəlfəz. Çox mahiri fədai ləbətşan gətirmişəm. Siz də qurban gətirmişsiniz, xoş gəlibsiniz. Amma gəlməsəydiniz də mən yalvarmırdım, mən imaməm, mən sizləri. Ağa necə toxundu, and ola Allaha heç bilmirdim. Hacı ondan danışar ki, dedilər, ağacan biz də balaca quzu qurbanlar gətirmişik ya sənin yolunda. Bilirsən nə dedi? Mən sizlərin quzu qurbanı neyirəm? Mən sizləri quzu qurbanlar zeynə edirəm. Şeşmahə oğlu məzxər qurban gətirmişəm. Ay evdə körpəsin qoyum gələnlər məclisə. Uşaqdır da, Allah hamıya nəsib eləsin. Övladı olmayanlara nəsib olsun, uca amin. Uşağı olanlar, körpəsi olanlar, dilsiz, ağılsız uşaq. Bir dənə hərarəti, bir dənə qızdırması olanda ata-ana düşər ələyə Allah. Ay Allah, dərdin deyə bilmir. Ya Rabbəl aləmin, sən kömək ol. İmam Hüseyin ağanın dilsiz oğlu, üçbər ox deyəndə halına necəsin? Dedi, ilahi, əsqərimi də qurban verdim, razısan Hüseynlə. Mən sizlərin quzu qurbanlar üzünə edirəm. Şeşmahə oğlu Məli Əsqəri qurban gətirmişəm. Hamısı deyərdi İmam Hüseyin ağaya, ağacan, Əli Əsqəri də qurban gətirmişəm. Bax, şəriyyətdə belə bir məsələ var. İzr istəyirəm hacıdan, səhvim olsa. Hacı mənə deyər, yəni şəriyyətdə elə bilən belə bir şey var ki, hacıdan 6 aydan kiçik bir quzu qurban olsa onu kəsməzlər. Mən belə işitmişəm. Bir heyvanı qurban kəsəndə 6 aydan kiçik olsa deyirlər, mən belə işitmişəm. Onu kəsmək indi məkruhdur, haramdır, bilmirəm. İmam Hüseyin ağaya dedilər, ağacan bu balazadır. Axı, Əli Əsqəri 6 aylıqdır. Qurbanın olsa yaşı əgər 6 aydan az. Əgər qurbanın 6 aydan az olsa dövr ömrü,
Caiz deyil kəsilməyə, bürhan gətirmişəm, kəsmək olmaz. İllət odur, əsqərim 6 aydan çox oldu. İllət odur, bu müddəti çöllərdə gəzmişəm. 6 ay tamam olub, ondan gətirmişəm. Səslə ya Hüseyin. Hay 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 hay. Ağam ağam. Ağam ağam. Ağam. 6 aydan artıq olubdu. Balam 6 aydan keçibdi vaxtı. Qurbanın olsa əgər 6 aydan az yaşayın. Caiz deyil kəsilməyi bürhan gətirmişəm. İllət budur, bu müddəti çöllərdə gəzmişəm. 6 ay tamam olub, ondan gətirmişəm. Ağı, belədir. Bir kişinin bir dərdi olsa, bəlkə utanır evdə də deməyə. Bəlkə xanıma da deməz. Bəlkə dostuna da deməz. Çəkilər xəlvətə. Bir gördülər İmam Hüseyin ağa can verəndə xəlvət oldu, bir anlıq tək oldu. Hələ ki, başı bədəndə, Allah lənət eləsin, Şimir o zaman ki gəldi imamın başın bədəndən ayrı, o vaxtda ki İmam Hüseyin ağa bir xəlvət vaxt tapdı, dedi, ilahi, bir dərdi var Hüseyin, gələk sənə deyə. Ya Rabb aləmin, mənim dərdim nədir? Mənim dərdim maddiyyat döyür, mənim dərdim ruzi döyür. İmam Hüseyin ağanın dərdi nə idi? İlahi, dərdim budur, razıcam Hüseyinlə, bir-bir sayacam. Qasimi qurban vermişəm. Əkbəri qurban vermişəm. Həbib, Müslim, Con, İlahi Pərvərdigara, bunları verdim, amma öz qanımdan Əsqəri qurban vermişəm. Bir qardaş qurban vermişəm, Qəməri bəni Haşim. Çıxanda çölə, aç çapanda düşmənin qəlbi titriyərdi. Adı gələcək, Əvvəl fəzli qurban vermişəm. Uca deyə əvvəl fəz. İlahi pərvərdigara, xəlvətim budur, Hüseynlər razısın, ya yox. İmam Hüseyin ağa orada ki, hamını toplamışdı, bir-bir kimləri qurban verəcəkdi. Hamısını orada deyirdim, mən Hüseynəm, canımı cananə qurban verərəm. Axı Kərbəla şəhidləri bir neçəsi qayıtdılar, bir neçəsi şübhəyə düşdü. İmam Hüseynə, imamın iş yerinə dəvət eləmək. İmam olara necə deyərlər, bir təsəlli kimi deyirdi ki, yəni bu elə-belə bir döyüşdür, mən gör kimləri qurban verirəm, belə bir öndərin, rəhbərin elə gələydi yanında şəhid olasan. Bak, kimlər şəhid olar Aşurada, Tasurada bu günə qədər? Mən Hüseynəm, canımı cananə qurban verərəm. Hər nəyim var dərdə, mərdanə qurban verərəm. İlahi, sənin uğrunda mən çox sevdiyim Hər bir kəsi Kərbəla dəştində ol, Qurana qurban verərəm. İlahi qurbanlarımın adını sayıram, bir-bir sayırdı, kimlər şəhid olar. Nazənin oğlun Əli Əkbər kimi şəhzadəni göndərim min şov ilə meydana qurban verərəm. Qutardı ağa yox, qardaşım oğlu, gözüm nuri, əzizim Qasimi, içməmiş cami misal. Axı İmam Hüseyin ağadan dedi, ağacan, İmam Hüseyin ağanın bir dənə istəyi vardı ki, Həzrəti Qasim Kərbəladan sonra İmam Hüseyin ağanın tarixdə yazırlar, Qız balası ilə ki, nikahları olsun. Amma ilahi, mən bunu qurban verirəm. Ki, şəhidlərimiz var idi. Toyundan bir neçə gün sonra getdi, şəhid oldu. Ruhları şad olsun.
Balaların qoydular, getdilər, şəhid oldular vətən müharibəsində. Bütün şəhidlərimizin ruhları şad olsun. Qardaşım oğlu, gözüm nuri, əzizim Qasimi. İçməmiş canı vüsal, peymanə qurban verərəm. Ağazan qutardı qurbanların, yox. Amma bir dənə qurban verirəm, bir qoşuna bərabərdir. Adı gələndə hamının qəlbi titriyər. Bizim xüsusən o ağaya məhəbbətimiz başqadır. Ondan istəyimiz, təvəqqimiz, təvəssülümüz başqadır. Kimin adı gəlir? Adıva qurbanı. Nəhr-i əl-qəndə əbəl fəstək uca boy qardaşımı. Bax, görürsən necə ağladın. Başqadır da, eşq başqadır ona. Qeyrətin qurbanı alım əvvəlməz. Ağa, ərçimin dərdi olsa qapıva gələr. Ay Əlinin qeyrətli oğlu. Ay Fatimə təsdiq eləyən ona oğlum deyən əvvəlməz. Babəl həvaiz ağa, hər kəs bir dərdlə gəlib bura. Özün dərdlərinə dərman elə. Ah, mən şəxsən tanıyıram, məclisimizdə xəstəsi olanlar var. Yaxın, dost, tanış, uzaq fərq eləməz. Ya Əba Fazil, o ki ad verib Allah sənə Babəl Həvaiz, bu gecə təsdiq olsun, onlar səni biraz da gözəl tanısınlar. Nəhri əlgəmdə Əbəl fəz tək ələmdar qardaşım. Etmişəm Qur'anı və ilahi pərvanə qurban vermişəm. Pərvərdigara hədiyyə verən gərək ən gözəlini versin. Kasıb da hədiyyə versə, deyər ilahi, buna gücüm çatdı. Varlı da hədiyyə versə, amma bu belə bir hədiyyədir ki, deyir ilahi, ən dəyərlimi verirəm sənə hədiyyə, məndən qəbul elə. İmam Hüseyin ağa, qutardı əbəl fəzlən, yox. Mən fəda etdim ilahi 6 aylıq balamı. Allah mənə əsqəri qurbanı verirəm zinə, sən də şeyindən razı ol. Çox istəmirəm oxuyam ki, narahat olurlar. O tərəfdə də ana bacılar, xanımlar, burada da yaşlılar. Rozəmi tamamlayacağım, sinə vurarım. İlahi, mən fəda etdim ilahi 6 aylıq körpəmi. Qəbul eylə, sən verən fərmanə qurban vermişəm. Xanım Zeynəbə bir dənə vəsiyyəti vardı. Zeynəb, vəsiyyətlərim var. Elə ki, deyəm, bura baxsam, elə ki, deyir, Həzrəti Əli Əsqar ağa, İmam Hüseyin ağanın əlində oxladılar. Xanım Zeynəb deyir, gördüm Hüseyin bir xəlvət elədi, keçdi xeymələrin arxasına, əlləri ilə başladı yeri qazmağa. Səda elədim Hüseyin, nədir səbəb yeri qazırsan? Zeynəb, mən şəhid olandan sonra düşmən at çapar, xeymələri yandırar Zeynəb. Əgər o atlar Əsqərimin üstündən keçsə nə olar Zeynəb? Gördülər xəlvət elədi, kesdi xeymələr dalında, Əli Əsqər ağanı dəfn elədi, amma vəsiyyəti var Zeynəb. Ah, zaman keçəndən sonra dəfn edərsiz Əsqəri Zəhra öpən sinəmdəsiz. Ay cəmaət, baxmıyor şimir çıxıb bu sinənin üstünə, bu sinədə Əsqər yatardı.
Perverdigâre eller dergâhında ya Rabbel âlemin. İmam-ı zaman ağa, meclisi sahib özünsen, özzet dünyasında yok ya Ebâ Salih, ya Ebâ Salih. İstirem bir tane zemzemen sesimizle. İmam-ı zaman ağa, meclisi sahib özüdür. Anası Zehra'nın adı gelse, o hüccet özü orada hazır olar. İmam-ı zaman ağa, elə bir sesle, bir seda ile seni sesleyecek. İnşallah bu sedanı bizlerden kabul edersen inşallah. Ya Bnal Hasan, ya Bnal Hasan, ya Bnal Hasan, ya Bnal. Necə dəvət edirsən ağanı məclisə? Ya Bnal Hasan, hamme hamme hamme. Ya Bnal Hasan, bir nəfər kimi bir də. Ya Bnal Hasan, ya Bnal Hasan, kurban olun göz yaşına. Gözəldir, hamı səs verir, amma bəzi tərəflərdən gəlmir. Gözəldir, başa düşürəm, biz Azərbaycan milləti qürurumuz, özümüzü həmişə dik göstəririk. Amma İmam Hüseyn ağanın yanında qürur eləsin, qiyamət günü İmam Hüseyn ağa da sənə baxmaz. Heç kimə demirəm deyə, elə bir kəlmə deyirəm ki, elə-elə qiyamət günü deyəsən, ağa ya İmam Hüseyn, hamının içində utanardım, hamı ilə danışmırdım qonşumla, oturmuşdu yanımda, istəmirdim göz yaşımı görə. Amma ya İmam Hüseyn ağa, sındırdın o qüruri, ki qiyamətdə İmam Hüseyn ağa nəzər eləsin. Hə? Ya Allah. Ya Bnal Hasan, Allah Allah. Ya Bnal Hasan, ya Bnal. Bir daha ya. Can kurban olum gözyaşıma. 313 yoldaşıma. Kurban olum gözyaşıma. İmam-ı zaman ağa, harda tənha oturup ağlıysan Cəddin Hüseynə? Ağacan, kimden oturup ağlıysan? Bizler məsciddə, Hüseyniyyələrdə, evlərdə, İmam-ı zaman ağa tək ağlayır bu gün. Qurban olum göz yaşıma. 313 yoldaşıma. Belə istəyirəm, nə qədər səsim var, nə qədər yorulacam, oxuyum ki, sən də həvəs eləsən. Gəl sən dolanıq başıma. Ya Bnal Hasan, Allah qəbul eləsin. Ya Bnal Hasan, bəh-bəh. Ya Bnal Hasan, maşallah. Ya Bnal Hasan, Hudaya bizi zavvar ele kər bu qalaya. Öpəy qəbri Hüseyni gələk ha. Hələ ki eyləşim, xaş edin. Hudaya bizi zavvar ele kər. Öpəy qəbri Hüseyni gələk ahu nəbaya. Xudaya bizi zəvvar, Xudaya bizi zəvvar elə kərb o bəlaya öpək. Üstad Hacı Yaşarın ruhu şad olsun. Gələk ahu nəvaya, canəm Hüseyn, canəm, canəm Hüseyn. Cavab hamı, canəm Hüseyn, canəm, canəm Hüseyn. Sinə
düşey secdeye bahem edey çoxlu dualar deyey Nuhə Hüseynə baxaq bəzmi əzayə düşey secdeye bahem edey çoxlu dualar deyey Nuhə Hüseynə baxaq bazmi əzaya, baxaq bazmi əzaya. Xudaya bizi zəhqaq elək Kərbəlaya. Öpəy qəbri Hüseyni gələk. Kərbəla istəyən, uza uza. Xudaya bizi zəhqaq elək Kərbəlaya. Öpəy qəbri Hüseyni gələk. Canım sen canım, canım sen, canım canım sen. Bir de canım sen, bu tahta bırak. Canım sen, bir de canım sen, canım. Çekilişte pis düşürür, tak bırak. Düşer ya da o günler, hanım Zeynep'in ağlar. Gelen ahu fəğanım. Baxıb qanlı minaya görüb nəşi Hüseyni batıb qanə sərasər başın kəsmiş o zalim vurub noki cidaya xitab etdi o Zeynəb mənim tazə cavanım odur ruhi rəvanım Xudaya bizi zəhvar Hüseyni gələy ahunə Yə Xudaya bizi zəmqar Elək Kərbəlaya Öpəy qəbri Hüseyni gələy ahunə Vəyə canəm Hüseyn canəm İnşallah bir də cürülləyir, cürülləyir. Ora çıxa bilərəm. Cəmaat olar elə bir şey anda gələr. Canım Hüseyn, məsələyə deyər üstdən. Canım Hüseyn, canım Hüseyn, canım. Bir də canım Hüseyn. Ora çıxıram, cəmaatı bu tərəfə yönləyir. Bir də canım Hüseyn, canım. Susuz kestiler başım, kanım töktüler ey vay. Susuz kestiler başım, kanım töktüler ey vay. Nece biz dözer ücbəs, elə cavri cefaya. Edib cismini üryan, edib cismini üryan. Bu torpaqların üstə odur yar əli peykər qalıb isti gün üstə qalıb isti gün üstə Xudaya bizi zəhqar elə Kərbəlaya öpəy Kərbi Hüseyni gələk qalına vayə Səhvət qalın, səhvət Xudaya bizi zəhqar elə Kərbəlaya Hüseyn canım Canım Hüseyn canım Evet canım Sağ Canım Sine Edip cismimi üryan Bu toprakların üstte Kanım pisti gün üstte Odur yar eli peyker Biri söyler atan var Biri söyler oğul var Biri Sen var.
edib cismimi hüryan edib cismimi Əlimə bax edib cismimi Əli Oh edib cismimi hüryan bu topraqlar üstdən qalıb istiqon üstdən odur yar Əli Peyker biri söylər atam var biri söylər oğul var biri qardaşım ey vay çıxar nala səmaya bizi çatdır ilahi yetək arzu muradı quraq bəzmi əzabiz müqəddəs o paçada bizim pis günümüzdə yetişəydi o dadə səni cahid həmişə Hüseynim salayada Hüseynim salayada Xudaya bizi zəhbar eləcək bu qədaya Öpəy qəbri Hüseyni gələk ahum Xudaya Xudaya bizi zəhbar eləcək bu qədaya Öpəy qəbri Hüseyni gələk ahum Oya canım Hüseyn canım Canım Hüseyn canım Canım Hüseyn canım Mənə tən eyləmə biçarə ki, bu qarə nədir? Bunu dərk eyləməz hər sən kimi biçarə nədir? Axı, hardan biləsən, çarə sizə çarə nədir? Bu qara şiyələrin dədlərin məlhəmidir Bu qara köynəy məynimdə Hüseyn pərçəmidir Ya Əbə Əbdillah, ya Əbə Əbdillah Ya Əbə Əbdillah, ya Əbə Əbdillah Ya Əbə Əbdillah Bilirsiz şiəniyə qor əli basnan Bilirsiz şiəniyə qor əli basnan öyünər Çünki sadiqdir onun qəlbi Hüseynlən döyünər Sənə pirahənimin rəngi əzaib görünər Gördü gün Fatimənin sinəsinin həmdəmidir Bu qara köynəy məynimdə Hüseyn pərçəmidir Ya Əbə Əbdillah, ya Sinə möhkəm. İki ayda Ali İki ay ildədir o fəxr libasımdır mənim İki ay ildə qara fəxr libasımdır mənim Qəlbidə düşməni tahayə qisasımdır mənim Məktəb-i Şahi Hüseyn dildə əsasımdır mənim Tüm əsası yaşadan aşiqinin gözləmidir Bu qara köynəy məynimdə Hüseyn pərçəmidir Bu qara köynəy məynimdə Hüseyn pərçəmidir Bu qara pərçəmi Zeynəb aparıb Şamə şuar Yaşada mədrəsi uşşaqı yəzidi edəxar Bu qara pərçəmi kim əldə tutar qeyrət vay Pərçəmi Zeynəb aparıb şamə şuar
Yaşada mədrəsi o şalqı yəzidi edəxar Bu qara pərçəmi kim əldə tutar qeyrəti var Bu qara bayrağı kim əldə tutar qeyrəti var Bunu sən dərk eləməzsən bu ki eşq aləmidir Bunu sən dərk eləməzsən bu ki eşq aləmidir Bu qara köynəyim əynimdə Hüseyn pərçəmidir Ya Əba Əbdillah, ya Əba Əbdillah Ya Əba Əbdillah, ya Əba Əbdillah Ya Əba Əbdillah, ya Əba Əbdillah Eşqdən ya Əba Əbdillah, ya Əba Əbdillah O hatəmi tal iketib Dövlət iləm malından Haltəmi tari keçib Dövlət iləm malından Yoxdur tarixdə keçə Övrəti ətfalından Amma keçdi o Hüseyn Əsqəri kəmsalından Amma keçdi o Hüseyn Əsqəri kəmsalından Yazdı tarix Bu Hüseyn hatəmilər hatəmidir Yazdı tarix Bu Hüseyn hatəmilər hatəmidir Bu qara köynəyim əynimdə Hüseyn pərçəmidir Ya Əba Əbdillah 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 Hansı qorohim belə molası var Şiyələrin əzəmi əbbası var Hansı qorohim belə molası var Şiyələrin əzəmi əbbası var Sinə, sinə, sinə Kimdi bu şəxsiyyəti valası var Sinədə zərqiyyəti sinası var Mənzilətə Açmağa müşkül yedi tubası var Loh-i dilar adı təcəllası var Səşmi bəsir o dili dinası var Hansı qorohim belə molası var Şiyələrin əzəmi əbbası var Hansı qorohim belə molası var Şiyələrin əzəmi əbbası var var Şiyələrin qollara qurban yedi bezası var Hamey dindü qədirə nası var Hamey dindü qədirə nası var Atmaz imamın rəhi təqvası var Satmaz özün yar ilə sevdası var Almaz əmən naməni haşası var Söz danışıb əhdinə vəfası var Hansı quruhim belə malası var Hansı qorohim belə molası var Atmaz imamın rəhi təqvası var Atmaz imamın rəhi təqvası var Satmaz özün yar ilə sövdası var Almaz əmən naməni haşası var Söz danışıb əhdinə vəfası var Səzdəyə baş qoysa təmaşası var Düşməninə qəzəbli siması var Maridoni görsə mübahası var Ali Əlinin yəni ecazı var Cəngi kəmər bağlasa qoğası var Hansı qorohim belə molası var Hansı qorohim belə molası var Ora hansı qorohim belə molası var Nə qədər əhli bilə var Hüseyn ölməyib ölməz Nə qədər əhli bilə var Hüseyn ölməyib ölməz Şəhadətdə səfa var Hüseyn ölməyib ölməz
Şehadette sefa var Nədəd kərbə bəla var Ərşidə bir nida var Əzizi Mustafa var Bir də Şah səlamun əleyh Hüseyin səlamun əleyh Şah səlamun əleyh Hüseyin səlamun əleyh Həmə həmə Şah səlamun əleyh Hüseyin səlamun əleyh Şah salamun aleyh, Hüseyin salamun aleyh Şah salamun aleyh, Hüseyin salamun aleyh Sinə, Hüseyin ayağından kim öpdi şərəf aldı Hüseyin ayağından kim öpdi şərəf aldı Bu yolda keçilənlər şəhadətlə ucaldı Bu yolda keçilənlər şəhadətlə ucaldı Hüseyin Allaha xatir qanın torpağa saldı Hüseyin Allaha xatir qanın torpağa saldı Dedi eşqə bəha var Hüseyin ömrü görmək Əz dedi eşqə bəha var Hüseyin ömrü görmək Nə qədr əhli vilə var Hüseyin ömrü görmək Nə qədr kərbəla var Hüseyin ömrü görmək Ərşidə bir nida var Hüseyin ömrü görmək Əzizi Mustafa var Hüseyin ömrü görmək Şah salamun aleyh, Hüseyin salamun aleyh Şah salamun aleyh, Hüseyin salamun aleyh Ey Şah salamun aleyh, Hüseyin salamun Hame hame Şah salamun aleyh, Hüseyin salamun aleyh Susuz boğaz oxlanan, Əsğər Hüseyinə qurban Susuz boğaz oxlanan, Əsğər Hüseyinə qurban Kərbəlada doğranan, Əkbər Hüseyinə qurban Heyyət yorulub deyəsən. Aa, susuz boğaz oxlanan, Əsğər Hüseynə qurban, Kərbələdə doğranan, Əkbər Hüseynə qurban, yerlər Hüseynə qurban, göylər Hüseynə qurban, yerlər Hüseynə qurban, göylər Hüseynə qurban, Ərşidə bir nida var, Hüseyn öldü görməz, Ərşidə bir nida var, Hüseyn öldü görməz, Nə qədər əhli vilə var, Nə qədər əhli vilə var Az əzizi Mustafa var Az əzizi Murtaza var Ərşidə bir nida var Nə qədər Kərbəla var Bizdə əhdə vəfa var Şəhadətdə səfa var Şah salamun aleyh, Hüseyin salamun aleyh Aram vur dinən Şah salamun aleyh, Hüseyin salamun aleyh Şah salamun aleyh, Hüseyin salamun aleyh Şah salamun aleyh, Hüseyin salamun aleyh Sinə qalbi viran elə salam de Kərbəlaya Qalbi viran elə salam de Kərbəlaya Canımı qurban elə, salam de Kərbəlaya Göz yaşıvı qan elə, salam de Kərbəlaya Göz yaşıvı qan elə, salam de Kərbəlaya Kərbəlada nida var, Hüseyin ömrü görməz Az Kərbəlada şəfa var, Hüseyin ömrü görməz Az nə qədər əhli vəfa var, Hüseyin ömrü görməz Az bizdə əhdə vəfa var, Şəhadətdə səfə var Hüseyin ömrü görməz Əzizi Mustafa var Hüseyin ömrü görməz Qəribi Kərbəla var Hüseyin ömrü görməz Hüseyinim vay, Hüseyinim vay Hüseyinim nuri, eynim vay Fəqət Hüseyinim vay Hüseynim nuri, eynim var Mən oxuyum cavab, mən oxuyum Sənə bacım qurban olsun Hüseynim var, Hüseynim var Sənə anam qurban olsun Hüseynim var, Hüseynim var Yaralarım axar qanı Gülzar meydanı Məhərrəm yanı
baş. Hüseyin vay, Hüseyin vay. Garibim vay, şehidim vay. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, Hüseyin vay. Garib elde ölen kardeş. Hüseyin vay, Hüseyin vay. Kalıp başsız beden kardeş. Hüseyin vay, Hüseyin vay. Hani o pirehen kardeş. Hüseyin vay, Hüseyin vay. Sen öldün düşmanın kaldı. Hüseyin vay, Hüseyin vay. Seni öldürdü çam aldı. Hüseyin vay, Hüseyin vay. Garibim vay, şehidim vay. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, Hüseyin vay. Hüseyin vay, Hüseyin vay. Garibim vay, şehidim vay. Hüseyin vay, Hüseyin vay. Garibim vay, şehidim vay. Hüseyin vay, Hüseyin vay. Ey harami kana batan. Hüseyin vay, Hüseyin vay. Ferhat kenarında yatan. Hüseyin vay, Hüseyin vay. Ey harami kana batan. Ferhat kenarında yata. Yatmadı yuhudan oyan. Rügeyyesi esir ola. Ey Zeynabi esir ola. Ey Zeynabi esir ola. Vay aşık zarem ey Huda, ömrüm sensiz olmaz. Aşık zarem ey Huda. Akhirinci sinə vuracaq, qutaracaq. Aşık zarem ey Huda, ömrüm sensiz olmaz. Aşık zarem ey Huda, ömrüm sensiz olmaz. Qibləm olub de Kərbəla, ömrüm sensiz olmaz. Qibləm olub de Kərbəla, ömrüm sensiz. Asan sözlər. Aşık zarem ey Huda, ömrüm sensiz olmaz. Eşkim olub de Kərbəla, ömrüm sensiz. Aşık dar etsekseler canı diyer Hüseyin Hüseyin. Aşık dar etsekseler canı diyer. Başını teşne kesseler kanı diyer. Başını teşne kesseler kanı diyer. Eşke desen ki medreçün hanı diyer. Eşke desen ki medreçün hanı diyer. Candı mene o muktada ömrüm sensiz olmasın. Candı mene o muktada ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Qibləm olub de Kərbəla, ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Bir gün olar ki sirru eşk aleme bermela olar. Bir gün olar ki sirru eşk aleme bermela olar. Kabe-i eşk-ü beyt-i hak yerleri zabeza olar. Yani tamam-ı alemin qiblesi Kərbəla olar. Yani tamam-ı alemin qiblesi Kərbəla olar. Kabe bu cür eder mina ömrüm sensiz olmasın. Kabe bu cür eder mina ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Eşkim olub de Kərbəla, ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Eşkim olub de Kərbəla, ömrüm sensiz olmasın. Bir ağadı mənim ağam xəlqə qapını bağlamaz. Bir ağadı mənim ağam xəlqə qapını bağlamaz. Xəlqə qapını bağlamaz. Quşdu dərində saili gözləri yaşdı saxlamaz. Bu ağa dostu səhlidi düşməni də ayaqlamaz. Bu ağa dostu səhlidi düşməni də ayaqlamaz. Xəlqə ola gərək quşa ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Aşık zarem ey Huda, ömrüm sensiz olmasın. Eşkim olub de Kərbəla, ömrüm sensiz olmasın.
Eşkim olubdu Kərbəla. Axırıncı beyt. Aşığı dara çəksələr canı deyər. Ey sən aşığı dara çəksələr canı deyər. Başını teşnə kəssələr qanı deyər. Başını teşnə kəssələr qanı deyər. Eşkə desün ki mədrəkün hanı deyər. Eşkə desün ki mədrəkün hanı deyər. Candı mənə o müqtəda ömrüm sensiz olmasın. Candı mənə o müqtəda ömrüm sensiz olmasın. Sən aşıq zarəm ey xuda ömrüm sensiz olmasın. Aləm olubdu Kərbəla ömrüm sensiz olmasın. Aşıq zarəm ey xuda ömrüm sensiz olmasın. Aləm olubdu Kərbəla ömrüm sensiz olmasın. Allahumma salli ala Muhammedin wa ali Muhammed. Bismillahirrahmanirrahim. Assalamu alayka ya Günahkar bəndələr, günahlarımızı bağışlamamış bizi dünyadan aparma. İlahi, dünyada Əhl-i Beyt əleyhimus salamların ziyarətin, ıqbada şəfaətin bizlərə nəsib elə. İlahi, şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə səbr Eyyubi kəramət elə. Qazilərimizə şifay acil əta elə. Əsgərlərimizi yerin göynə fatı bəlasından amanda saxla. İlahi, bir göz qırpımı belə sevgi, məhəbbəti Əli ibn-i Əbi Talib qəlbimizdən, əlimizdən alma. İlahi, din İslam'a kuvvet ver cinan.
düşmənlərini məhvinə bud et cinəm. Zəmanə imami, ağamız imami, zəmanın zuhurunda təcil et.